Bərdə terroru erməni faşizmin iç üzünü bir daha nümayiş etdirdi. Ermənistan silahlı qüvvələrinin yaşayış məntəqələrimizi ateşə tutması nəticəsində 7 yaşlı Aysunun terroru nəticəsində həyatla erkən vidalaşması, onun atasının və yaxınlarının çiğnində son mənzilə yola salınması isə hər kəsi kədərə bürüdü. Axı, bu həyatda hələ nə qədər yaşamışdı? Neçə mənzil dəyişmişdi ki, bu da onun son mənzili oldu. Aysu istiqanlılığı, mehribanlılığı ilə hamıyı özünü sevdirmişdi. Çox mehriban qız idi, ailənin ilk nəvəsi idi. Ona görə nənəsi və babası onu lap çox sevirdilər. Onun ölümü ilə barışa bilmələri çətin olacaq. Həm ilk nəvə, həm də mehriban, şirin bir qız idi. Allah ermənilərə lənət eləsin. Hətta daşürəkli biri kəndə girsə, ürəyə ağrıyar. Təkcə bir erməni hücumunun nəticəsi olaraq, kənddə 5 evdə matəm var. Ölənlər arasında uşaqların olması isə daha sarsıcıdır. Beləliklə, bir qızcığaz arzularını nə olduğunu hələ tam anlamadan, hədəfini müəyyən etmədən özü hədəfə çevrildi. Həyatda oynayarkən, cəmi 7 yaşındaykən uşaq dünyasından ayırdılar ona. Traktorcu atası Rövşən İskəndərov erməni raketləri düşəndə bu bəlanın onun həyatına, tən ortasına düşəcəyini hiss edirmiş kimi traktorunun istiqamətini geriyə, evinə sarı döndərdi. Tələsdi ki, tezcə evinə çatsın. Kimə nə olduğunu görmək istəyirdi. Başı alovlu gəlib çatanda artıq qızının biri üçün çox gecidi. Balasının bağrına basılacaq canı belə qalmamışdı. Atanın körpə balaları, övladları üçün əlindən heç nə gəlmədiyini anlaması nə qədər acı verici, nə qədər sarsıcıdır. Onu bir yaşayan bilər. Rövşən də məhz bunu yaşadı. Körpə qızının ilk övladını yerdə qanlar içində. Tapan ata hələ də özünə gələ bilməyib. Aysiya hərflərdən sözlər düzəldib. Onlardan uzun mürəkkəb cümlələr qurmağı öyrədəcək kitabların üzü açılmadan, hələ səhifələri vərəqlənmədən körpə bədəni qan içində dünyanı tərk etdi.